Sarıç qasıdı məktəbə bırakılış vaxtında. Səbuhi Sadıqov Qarabağ uğrunda həyatını itirən 2783 hərbi qulluqçudan biridir. 24 yaşlı Səbuhi orduya könüllü yazılmışdı. Valideynləri deyir ki, çağırış gələn gün həyəcanla qaça-qaça komissarlığa gedib. Gördüm, qapı açıldı, qaçdı. Ana mənə kofta ver, falan koftamı ver, tez ol. Hə, nə olub ay Səbuhi? Gedirəm, ana tez ol, tez ol, çağır, gedirəm, gedirəm. İnanın ki, necə sevinirdi. Necə sevinirdi, ya Rəbbim, mən onu necə deyim ki, o necə sevinirdi. Mənə dedi ki, qucaqladı belə, qabama dur. Dedi ana, denən ki, Allah arzuya çatsın. Dondum belə, qucaqladı məni, qulağıma dedi. Qulağıma dedi ki, ana, nişanlısının adın dedi. Ana, nişanlıma denən ki, haqqımı ona halal eləyirəm, geçsin, ailə qursun, xoşbəxt olsun. Səbuhi Sadıqov oktyabrın 24-də Qubadlı döyüşlərində həlak olub. Sadıqovlar ailəsi 1993-cü ildə Füzulidən məcburi köçkün düşüb. Elə Füzulinin işğaldan azad olunması xəbərini də atası Səbuhidən eşidir. Rövşən Sadıqov 27 ildən sonra vətəninə qovuşacaq, bədəli nə qədər ağır olsa da. Alınanda Füzuli dedi, ata gözün aydın, kəndin alındı. Ta o qaşqın qınışqına çırıb ata bilərsən. Dedim, atam oradan bir hər hansısa tanıyırsan üstə dedi, ata mən burada olmamışam axı, mən 96'dan adam olmuşam, 93'də torpaqları alınıb. Mən hər hansı sana göstərir deyə bilərəm. Mən dedim, heç olmasa orada Məngən Ata dağı var, bizim rayonun üstündə yerləşir də, yüksəklik. Dedim, oranı görürsən, dedim telefonda uşaqlara deyir ki, uşaqlar, o Məngən Ata haradır? Uşaqlar göstərir də filan. Dedi, hə ata görürəm, Məngən Ata dağı. Hə dedim, elə oranı görürsənsə, böyük Füzuli deməli, hamısı onun ayağı altındadır. İndi ailənin tək övladı Aliyədir. Yuxularında tez-tez qardaşının ona gülümsəməsini görür. Köynəyi. Bu köynəyini təzə almışdı. Bircə dəfə gördüm əynində, geyində. Sonra anam dedi, şey, paltarlarını məsələn kiməsə verməyəcə. Dedim ki, qoy, koftalarını özüm geyinəcəm. Qoymayacağım da kiməsə. Dedim, bəlkə başqa adamın əynində görsəm, pis olaram. Hər şeyini dedim ki, saxlayacağım. Bu sepidir. Yəni, istəyirəm üstümdə nəsə olsun ki, daim yanımda hiss edeyim. Rəsmi məlumata görə sentyabrın 27-sindən noyabrın 10-una dək davam edən Azərbaycan-Ermənistan arasındakı döyüşlər nəticəsində 2783 hərbi qulluqçu həlak olub. 100 nəfərdən artıq hərbiçinin itkin düşdüyü bildirilir.